Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonu Biçənək kəndi yaxınlığında Batabat gölləri ərazisində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin və Milli Hidrometeorologiya Xidmətinin mütəxəssisləri qar ölçmə işlərini həyata keçiriblər. Məqsəd ondan ibarətdir ki, Naxçıvan Muxtar Respublikasının su ehtiyatlarının qiymətləndirilməsi işlərini həyata keçirmək. Bundan öncə biz Naxçıvan çay üzərində müasir portativ somer cihazı ilə su sərfini ölçdük. Və bizim məqsədimiz ondan ibarətdir ki, quruluq dövrü proqnozunun dəqiqliyini təmin etmək üçün burada qiymətləndirmə işlərini aparmaq, eyni zamanda Muxtar Respublikasının su ehtiyatlarını qiymətləndirmək. Milli Hidrometeorologiya Xidmətinin rəisi Umayra Tağıyevanın məlumatına əsasən, nəticə onu göstərib ki, bu ərazidə qarın hündürlüyü 30 cm-dən yarım metrə dəyişir, havanın temperaturu isə mənfi 13 dərəcədir.